Qəlblərin islahı haqqında olan hədislərdən Ayşə radiyallahu anhədən rəvayət olunur ki, Kənən Nəbiyyü sallallahu aleyhi və səlləmə yəqul, Peyğəmbər sallallahu aleyhi və səlləm belə deyərdi: Allahümmə inni ə'udhu bikə min fitnətin nar və azəbin nar və fitnətil qabr və azəbil qabr. Allahım, mən sənə cəhənnəmin fitnəsindən, cəhənnəm əzabından, qəbir fitnəsindən və qəbir əzabından sənə sığınıram. Və şərri fitnətil ğinə və şərri fitnətil faqr. Zənginlik fitnəsinin şərrindən və kasıblıq fitnəsinin şərrindən sənə sığınıram. Allahümmə inni ə'udhu bikə min şərri fitnətil məsihid dəccəl. Allahım, Məsih Dəccəlin fitnəsinin şərrindən sənə sığınıram. Allahümmə əğsil qalbi bimə'id thəlci vəl barad. Allahım, qəlbimi qar və dolu suyuyla yu. Və nəqqi qalbi minəl xataya, və qəlbimi günahlardan təmizlə. Kəmə nəqqəytə thəvbəl əbyada minəd dənəs. Necə ki, ağ paltarı çirkabdan təmizlədiyin kimi. Və bə'id beyni və beynə xatayəy, kəmə bə'addə beynəl məşriq vəl məğrib. Mənimlə günahlarımın arasını uzaq et, necə ki, məşriqlə məğribin arasını uzaq etdiyin kimi. Allahümmə inni ə'udhu bikə minəl kəsəli vəl mə'thəm vəl məğram. Allahım, sənə tənbəllikdən, günaha düşməkdən və borca düşməkdən sənə sığınıram. Növbəti hədis Abdullah ibn Əbi Ovfədən radiyallahu anhudan rəvayət olunur. Ənə Rasulullah sallallahu aleyhi və səlləmə kənə yəd'u. Peyğəmbər sallallahu aleyhi və səlləm dua edərdi. Fəyəqul, və deyərdi ki, Allahümmə tahhirni bithəlci vəl barad. Allahım, məni qarla, dolu ilə təmizlə. Vəl mə'il bəl, və soyuq su ilə təmizlə. Allahümmə tahhir qalbi minəl xataya, kəmə tahhartə thəvbələ əbyada minəd dənəs. Allahım, qəlbimi xatalardan, günahlardan təmizlə, necə ki, ağ paltarı çirkabdan təmizlədiyin kimi. Və bə'id beyni və beynə zunubi, kəmə bə'addə beynəl məşriqi vəl məğrib. Allahım, mənimlə günahlarım arasını uzaqlaşdır, necə ki, məşriqlə məğribin arasını uzaq etdiyin kimi. Və növbəti hədis isə Əbu Hüreyrə radiyallahu anhudan gəlir. Qalə kənə Rasulullah sallallahu aleyhi və səlləmə İzə kəbbərə fis-salati səkətə huneyyətən qablə ən yəqra. Peyğəmbər sallallahu aleyhi və səlləm namaza ilk təkbiri gətirdiyi zaman oxumağa başlamazdan əvvəl, yəni Fatihəni oxumağa başlamazdan əvvəl biraz susardı. Fəqultu ya Rasulallah bi əbi əntə və ummi ərəəytə sukutəkə beynət təkbir vəl-qira mə təqul. Mən dedim ki, Əbu Hüreyrə radiyallahu anh deyir ki, mən dedim ki, ya Rasulallah, anam atam sənə fəda olsun, təkbirlə qiraət arasında susursan və sustuğun zaman nə deyirsən? Qalə əqul, deyir ki, belə deyirəm. Allahümə bə'id beyni və beynə xatayəy. Allahım, mənimlə günahlarımın arasını uzaq et. Kəmə bə'addə beynəl məşriq vəl məğrib. Məşriqlə məğribin arasını uzaq etdiyin kimi. Allahümə nəqqini min xatayəy. Allahım, məni günahlardan təmizlə. Kəmə yunaqqa thəvbül əbyadu minəd dənəs. Necə ki, ağ paltar çirkabdan təmizləndiyi kimi. Allahümə əğsilni min xatayəy bithəlci vəl mə'il vəl barad. Allahım, məni günahlarımı yu, qarla, su ilə və dolu ilə. Yəni, həqiqətən bu dualar əzəmətli dualar sayılır. Peyğəmbər sallallahu aleyhi və səlləmlə bunlar sabit olub. Həm namazın içində və həmçinin namazın xaricində və burada təkrar Allah Teala'dan qəlbin paklanması və təmizlənməsi istənilir. Su ilə, qarla və dolu ilə yuyulması istənilir. Və bu da dəlalət edir ki, qəlbin təmizliyi ilə
maraqlanmağın mühüm olmasına dəlalət edir. Tam şəkildə qəlbin təmizliyi ilə maraqlanmaq. Necə ki, ağ paltar çirkabdan təmizləndiyi kimi. İbn-i Qayyim rahimehullah deyir ki, Şeyxülislam İbn-i Teymiyyədən bu duanın mənası haqqında soruşdum. Allahım məni günahlardan təmizlə, su ilə, qarla və dolu ilə. Keyfə yutahhirul xataya bidəlik. Və bununla, yəni bu şeylərlə necə günahlar təmizlənir və xüsusilə bunların vurğulanması nə kimi faydası var və başqa ləfsdə isə gəlir soyuq su ilə. Halbuki, yəni isti su daha yaxşı təmizləyir. Amma duada isə soyuq su keçir. Fəqal əl-xataya tucu lil-qalb harara və nəcəsə və da'fə. Və deyir ki, günahlar insanın qəlbinə hərarət, çirkab, nəcasət və zəiflik gətirir, qazandırır. Fəyərtəxil qalbu və tattarimu fihi naru şəhvəti və tunəccisuhu. Və qəlb boşalır və o qəlbdə şəhvət alovu alovlanır, şəhvət atəşi alovlanır və qəlbi çirkab edir, yəni nəcasətləndirir. Fə innəl xataya və zunub ləhu bimənzilətil hatab əlləzi yamuddun nara və yuqiduha. Və bu xatalar da, günahlar da odun yanmasına yardım edən odun yerindədir. Odun yerindədir. Və buna görə də günahlar hər dəfə çoxalarsa və bir o qədər də qəlbin də atəşi şiddətlənir və zəifliyi daha da artır. وَالْمَاءُ يَغْسِلُ الْخَبَثَ وَيُطْفِئُ النَّارِ. Su da çirkabı yuyur və odu söndürür. فَاِنْ كَانَ بَارِدًا اَوْرَثَ الْجِسْمَ صَلَابَةً وَقُوَّةً. Və həmçinin su soyuq olarsa, bədənə daha möhkəmlik və daha güc gətirir. فَاِنْ كَانَ مَعَهُ ثَلْجٌ وَبَرَدٌ. Əgər orada həm qar və həmçinin dolu olarsa və bu sərinliyi daha da gücləndirir, bədənin möhkəmliyini daha da artırır və bununla da günahların izini daha yaxşı itirir. Allah Teala qullarını qəlblərini təmizləməyə çağırmışdır. Qəlbləri xəstəlikdən təmizləməyə çağırmış ki, qəlblər pak olsun, təmiz olsun və həmçinin buna Quran da, sünnə də dəlalət edir. Qəlblərinin təmizliyinin, təmizləməyin əhəmiyyətinə. Allah Teala Müddəssir surəsində buyurur ki, Ya eyyuhəl müddəssir, qum fəəndir. Ey libasına bürünən, qalx, qorxud. Və rabbəkə fəkəbbir və Rəbbini təkbir et, yəni Rəbbini ucalt. Və thiyabəkə fətahhir və paltarını təmizlə. İbn-i Qayyim rahimehullah deyir ki, və cumhurul müfəssirin minəs-sələf və mən ba'dəhum alə ennəl murad bi-thiyab huna əl-qalb. Sələflərin burada keçən paltar sözündən nəzərdə tutulan qəlbdir. Yəni paltarını təmizlə, yəni qəlbini təmizlə, əməlləri islah etməklə, əxlaqı düzəltməklə. Allah Teala Maidə surəsi 41-ci ayədə buyurur ki, Ulaikəl-ləzīnə ləm yuridilləhu ən yutahhira qulubəhum. Onlar o kəslərdir ki, Allah Teala onların qəlblərini təmizləmək istəməmişdir. Ləhum fid-dunya xizyun. Onlar üçün dünyada rüsvaçılıq vardır. Və ləhum fil-axirəti əzəbun azim. Və onlar üçün axirətdə də şiddətli əzab vardır. Və Rahimullah deyir ki, ayə dəlalət edir ki, qəlbin təmizlənməsi Allahın istəyinə bağlıdır. Və ənəhu subhanahu ləmmə ləm yurid ən yutahhira qulubəl qailinə bil-batil əl-muharrifinil haqq ləm yəhsul ləhət tahara.
Yəni Allah Teala batil danışanların, haqqı yozanların, dəyişənlərin qəlblərini təmizləməyi istəməmişdir. Və buna görə də qəlblərin təmizliyi onlar üçün hasil olmamışdır. Və həmçinin ayə dəlalət edir ki, bir kəsin ki, qəlbini Allah Teala təmizləməzsə, ona dünyada rüsvançılıq üz verəcək və axirətdə də əzab üz verəcəkdir. Qəlbinin nəcasətinə və xəbisliyinə görə. Və buna görə də Allah Teala cənnəti qəlbində xəbislik və nəcasət olana haram etmişdir. Və ora yalnız təmizləndikdən, paklandıqdan sonra daxil ola biləcəkdir. Çünki cənnət pakların diyarıdır. Və buna görə onlara deyiləcəkdir ki, cənnət əhlinə tıbtum fədxuluha xalidin. Yəni, xoş halınıza, siz pak oldunuz və əbədi olaraq daxil olun. Yəni, siz paklığınıza görə daxil olun. Və ölüm anında da müjdə vardır onlara. Necə ki, Allah Teala buyurur, Əl-ləzīnə tətəvəffəhumul mələikətu tayyibin. Yəni, pak olanların canını mələklər aldığı zaman yəqulunə sələmun aleykum, onlara deyəcəkdir, sizə salam olsun. Udxulul cənnətə bimə kuntum tə'məlun, etdiyiniz əməllərə görə cənnətə daxil olun. Əgər insandan tələb olunursa, qəlbinin islah etmək, qəlbini təmizləmək, xəstəliklərdən, çirkabdan və buna görə də ona vacibdir ki, qəlb xəstəliyinin həqiqətini bilsin, mahiyyətini bilsin və qəlb necə xəstələnir, nə ilə xəstələnir, xəstəliyin növləri hansılardır və bununla artıq qəlbin islahına müvəffəq ola biləcəkdir. Yəni, bu bilməsi ona yardımcı olacaqdır. İbn-i Qayyim Rahiməhullah faydalı təfsilatlar gətirir İğatətül Ləhəfən kitabında və deyir ki, zikru haqiqatü maradıl qalb qalallahu anil münafiqin. Qəlb xəstəliyin həqiqətinin, mahiyyətinin zikr olunması, Allah Teala münafiqlər haqqında deyir ki, fi qulubihim maradun fəzədəhumullahu marada. Onların qəlblərində xəstəlik vardır. Allah Teala onların xəstəliyini daha da artırmışdır. Başqa ayədə buyurur, Həcc surəsi 53-cü ayədə لِيَجْعَلَ مَا يُلْقِ الشَّيْطَانُ فِتْنَةً لِلَّذ۪ينَ ف۪ي قُلُوبِهِمْ marad. Yəni, şeytanın təlqin etdiyini qəlblərində xəstəlik olanlara bir fitnə imtihan edəcəkdir. Və Əhzab surəsində buyurur, Ya nisəən nəbiyyə ləstunnə kə əhədin minən nisə. Ey Peyğəmbərin qadınları, zövcələri, siz digər qadınlar kimi deyilsiniz. İn ittəqaytunnə fələ təxda'nə bil qavl. Təqvalı olsanız, danışdığınız zaman əzilə-büzlə danışmayın. Fəyətma'əlləzi fi qalbihi marad. Və qəlbində şəhvət xəstəliyi olan meyl edə bilər. Yəni, Allah Teala onlara əmr edir ki, danışarkən danışıqlarında yumuşaq olmasın. Qəlbində şəhvət xəstəliyi olan meyl edə bilər. Deməli, bu hədislər dəlalət edir ki, yəni insanın qəlbi ilə maraqlanması, qəlbin islahının nə qədər insanın islah olması üçün mühüm yeri olması. İnsanın islah olması qəlbinin islahından başlayır. Əgər qəlb islah olmasa, qəlb düzəlməsə, yəni insan da düzəlməyəcəkdir. Necə ki, bu barədə hədisdə götürdük ki, La yestəqimu imanu abdin həttə yestəqimə qalbu. Yəni, bir insanın imanı düzəlməz, onun qəlbi düzəlmədikcə. Və la yestəqimu qalbuhu həttə yestəqimə lisanuh. Və bir insanın da qəlbi düzəlməz, dili düzəlmədikcə.
Və həmçinin İbn Qayyim rahimehullah deyir ki, Allah Teala Yunus surəsində belə buyurur: "Ya eyyuhan-nasu qad ca'atkum maw'izatun min rabbikum və şifaa'un lima fi's-suduri və hudan və rahmetun lil-mu'minin." Ey insanlar, sizə Rəbbiniz tərəfindən bir moizə və qəlblərdə olana bir şəfa gəlmişdir və doğru yol və möminlər üçün bir rəhmət gəlmişdir. Deməli, Quran qəlblərdə olan cəhalət və azğınlıq xəstəliyi üçün bir şəfadır. Çünki cəhalət özü xəstəlikdir. Onun şəfası isə elm və hidayətdir. Qay, azğınlıq isə bir xəstəlikdir. Onun şəfası isə rüşd, doğruluqdur. Allah Teala öz peyğəmbərini, yəni bu iki xəstəlikdən uca tutmuşdur, uzaq tutmuşdur. Və qalə və necmi idə hava, düşməkdə olan ulduza and olsun, mə dallə sahibukum və mə qava, yəni sizin yoldaşınız nə azmış, nə də haqdan meyl etmişdir. Və vasafa Rasuluhu sallallahu aleyhi və səlləm xulafəu bi ziddihimə, və həmçinin Allah Teala Rasulullah sallallahu aleyhi və səlləm Raşidi xəlifələri bu iki xəstəliyin əksi ilə vəsf etmişdir. Aleykum bi sünnəti və sünnətil xulafəir raşidinəl məhdiyinə min ba'di. Mənim sünnəmə sarılın və məndən sonra gələn raşid, doğru yolda olan və hidayət olunmuş xəlifələrimin sünnətindən yapışın. Yəni Allah Teala öz kəlamını insanlar üçün bir moizə etmişdir. Nəsihət, öyüd, nəsihət. Və iman gətirənlər üçün xüsusi olaraq bir rəhmət etmişdir. Və şifaan təmmən limə fi's-sudur, və qəlblərdə olan xəstəliklərin isə tam şəfası etmişdir. Yəni kim Qur'anla müalicə olunarsa, artıq onun insanın xəstəlikdən sağalar, şəfa tapar. İbn Qayyim rahimehullah deyir ki, əgər bu bilindisə, qəlb möhtacdır, qəlbin ehtiyacı var, qəlbin gücünü qorumağa. O da imandır və itaətlərdir. Və ilə himyətin anil mu'zi əl-dar, və həmçinin əziyyət verən, zərər verən işlərdən pəhriz saxlamağa, qorunmasına ehtiyacı vardır. Və bu da necə olur? Günahlardan, asiliklərdən və digər müxalif əməllərdən çəkinməklə. Və həmçinin orada olan hər bir pis, pozulmuş, fasid maddələri boşaltmaqla olur. Və bu da tövbə ilə, nasuh tövbə ilə olur. Və həmçinin günahları bağışlayandan bağışlanma diləməklə olur. Və qəlbin xəstəliyi bir növ onun pozulmasıdır. Və bununla da artıq insanın haqqı təsəvvür etməsi də pozulur. Yəni, haqqı olduğu kimi təsəvvür edə bilmir. Və həmçinin ona olan istəyi də pozulur. Haqqı haqq olaraq görə bilmir. Və yaxud da olduğunun tam əksinə görür. Dərk etməsi azalır və bununla istəyi, iradəsi pozulur və haqqa nifrət edir və yaxud da batili sevir. Və bəzən də ikisi də insanda cəm olur. Və buna görə də qəlbə üz verən o xəstəlik belə izah olunur. Tərətən bişşək və bəzən şək şübhə ilə izah olunur. Mücahid və Qatadə deyir ki, fi qulubihim maradun, onların qəlblərində mərəz vardır, yəni şək vardır. Və bəzən də zina şəhvəti ilə izah verilir. Necə ki, Əhzab surəsində fəyatma'alləzi fi qalbihi marad, qəlbində mərəz olan meyl edər. Yəni şəhvət xəstəliyi. Deməli, birinci mərəz şübhə xəstəliyidir, ikinci mərəz isə şəhvət xəstəliyidir.
Sağlamlıq isə onu olduğu kimi qorumaqdır. Və xəstəlik də onun əksi ilə dəf olunur, soğuşdurulur. Qəlbin xəstəliyi iki növdür. Nəv'un la yetəəlləmu bihi sahibuhu fil hal. Bir növ odur ki, insan həmən anda ağrı çəkmir. Və bu öncə keçən növ bura aiddir. Yəni cəhalət xəstəliyi, şübhə və şək xəstəliyi, şəhvət xəstəliyi. Və hədə növ huvə a'zamun nəv'eyni ələmən. Şübhə, şək və həmçinin şəhvət xəstəliyi isə iki növün içərisində ağrısı daha şiddətli olandır. Və lakin li fəsadil qalbi la yuhissu bil ələm. Lakin qəlbin pozulduğuna görə insan ağrını hiss etmir. Çünki cəhalət sərxoşluğu, nəfsi istəyin sərxoşluğu insanla ağrını dərk etmə arasına girir, mane olur. Və illə fəələmu hadirun fihi hasirun ləhu. Amma buna baxmayaraq ki, ağrı onda mövcuddur. Və huvə mütəvarin anhu bi iştiğali bi ziddihi. Yəni o ağrıdan gizlənir, əksi ilə məşğul olmaqla. Və bu iki xəstəliyin daha təhlükəli olanı və ilacu ilə rusul və ətba'ihim, rasullara və rasulların ardıcıllarına ehtiyacı olanı, müalicəyə ehtiyacı olanı fəhum atibbə hədəl marad, onlar bu xəstəliyin həkimləridir. Deməli, bu iki xəstəliyin daha təhlükəli olanıdır. Və eyni zamanda və müalicəsi isə rasullara və onların ardınca gedənlərə aiddir. Çünki onlar bu xəstəliyin həkimləridir. Və ikinci növ isə odur ki, marad mu'lim ləhu fil hal. İnsana anında üz verən xəstəlikdir ki, dərd, qəm, qeyzlənmək və bəzən bu kimi xəstəliklər təbii dərmanlarla itir. Onun səbəblərini itirməklə və yaxud da onun əksi ilə onu müalicə etməklə. Və hədə kəmə ənəl qalb qad yətəəlləm bimə yətəəlləm bihil bədən. Və eyni zamanda qəlb bədənin ağrı çəkdiyi bir şeylə də ağrı çəkir. Və qəlbdə sıxıntı olduğu zaman, bədəndə olduğu zaman qəlbdə də ola bilir. Fəkədəlikəl bədən yətəəlləmu kəthirən bimə yətəəlləmu bihil qalb. Və çox vaxtı da bədən ağrı çəkir, qəlbin ağrısıyla ağrı çəkir və qəlbin sıxıntısı ilə sıxıntı çəkir. Fəəmradul qalb əlləti təzulu bil ədviyyəti tabiiyyə. Qəlb xəstəlikləri hansı ki, təbii xəstəliklərlə keçir və bunlar bədən xəstəliklərinin növünə aiddir. Və hədi qad lə tucibu vəhdəhə şəqaə. Ola bilər bu özü-özlüyündə insana bədbəxtçilik qazandırmasın və yaxud da ölümdən sonra əzab qazandırmasın. Və əmmə əmraduhu ləti təzulu illə bil ədviyyətil imaniyyə nəbəviyyə. Və o ki, qaldı o xəstəliklər ki, yalnız imanla və Peyğəmbər dərmanları ilə aradan qalxır və budur insana bədbəxtçilik qazandıran, gətirən və yaxud davamlı əzabı qazandıran. Əgər insan vaxtında bunun üstünə düşməsə, bunun müalicəsi çətin olacaqdır. Fəidə istəmələ tilkəl ədvi həsəlləhu şifə. Əgər bu dərmanlardan istifadə edərsə, şəfa hasıl olacaqdır. Məsələn, qeyzlənmək, qəzəb, qeyz, qəlbi ağrıdır və onun dərmanı isə onu müalicə etməkdədir. Və həmçinin cəhalət bir xəstəlikdir. İnsanın qəlbini ağrıdır. İnsanlardan ellər vardır ki, bunu fayda verməyən bir elmlə müalicə edir. Və ya'təqidu ənəhu qad sahha min maradi bitilkəl ulum. Və elə etiqad edir ki, o elmlər səbəbi ilə xəstəliyindən sağalıb.
Amma həqiqətdə isə onun xəstəliyinin üstünə xəstəlik gətirmişdir. Lakin iştəğəl əl-qalb bihə an idrakil ələm. Lakin qəlb ağrını dərk etməkdən yayınıb öyrəndiyi elmə görə. Halbuki o ağrı insanda var. Elmlə məşğul olaraq faydasız elmlə yenə ağrının azalmasına və ya hiss etməməsinə səbəb olur. Yusəbbibu cəhlu bil-ulum ən-nafiə. Bisəbəbi cəhli ələm. Nəyə görə faydasız elmləri öyrənir? Çünki faydalı elmləri bilmədiyinə görə. Hansı ki, faydalı elmlərdə onun qəlbinin sağlam olması üçün, sağalması üçün şərtdir. Peyğəmbər sallallahu aleyhi və səlləm bilməməzlikdən, bilməyərək, cahilcəsinə fətva verənlər haqqında belə söyləmişdir. Fəhələkəl müstəfti bi fətvahum. Hansı ki, fətva alan insan onların fətvası ilə ölmüşdür. Deyir ki, qatəluhu qatələhumullah. Onlar onu öldürdülər, Allah onları öldürsün. Ələ səəlu izə ləm ya'ləmu fə innəmə şifəul iyyi əs-sual. Məgər bilmədikləri zaman soruşmazlarmı? Çünki cahilin bilməməzliyin müalicəsi sual verməkdir. Və burada cəhaləti bir xəstəlik adlandırmışdır. Və onun da müalicəsi isə bilənlərə sual verməkdir. Və həmçinin insanın şək şübhə içərisində olması qəlbi ağrıdır. O vaxta qədər ki, qəlbdə artıq elm və yəqinlik hasil olur. Və həmçinin cəhalətlə, zəlalətlə qəlb sıxılır. Yəni, doğru yoldan çıxdığına görə qəlb sıxılır, amma qəlb hidayətlə və elmlə genişlənir. Allah Teala buyurur: "Fəmən yuridillahu en yehdiyehu yeşrah sadrahu lil-İslam." Allah Teala kimi hidayət etmək istəyərsə, onun köksünü İslam'a açar. "Və men yurid en yudillahu yec'al sadrahu dayyiqan haraca ka'annama yas'adu fi's-sema." Və Allah Teala kimi azdırmaq istəyərsə, onun köksünü sıxıntılı edər, elə bil ki, o göyə qalxır. Bundan nəzərdə tutulan odur ki, qəlb xəstəlikləri təbii dərmanlarla keçmir. Və minhə mə la yazul illə bil-ədviyyəti şər'iyyəl-imaniyyə. Qəlb xəstəlikləri içərisində illər vardır ki, yalnız şər'i və imani dərmanlarla itir. Qəlbin həyatı və ölümü vardır. Xəstəliyi və şəfası vardır. Və dəlikə a'zam mimmə lil-bədən. Hansı ki, bunlar da bədənə olandan daha şiddətlidir, daha böyükdür. Yəni, qəlbin həyatı bədənin həyatından daha böyükdür. Qəlbin ölümü bədənin ölməsindən daha şiddətlidir. Qəlbin xəstəliyi bədənin xəstəliyindən daha şiddətlidir. Və qəlbin şəfası isə bədənin şəfasından daha üstündür. Quran qəlb xəstəliklərini özündə əhatə edir və həmçinin bütün xəstəliklərdən müalicəni özündə əhatə edir. Allah Teala buyurur: "Ya eyyuhan-nasu qad ca'atkum mev'izatun min rabbikum ve şifaa'un lima fi's-sudur." Ey insanlar, sizə Rəbbiniz tərəfindən bir moizə, öyüd, nəsihət gəlmişdir və qəlblərdə olanın şəfası gəlmişdir. Və həmçinin Allah Teala İsra 82-də buyurur ki: "Və nunəzzilu minəl-Qur'ani ma huve şifaa'un və rahmetun lil-mu'minin." Və biz Qur'anı şəfa olaraq və möminlərə rəhmət olaraq nazil edirik. Və artıq öndə keçənlərdən bəlli olur ki, xəstəlikləri, qəlb xəstəlikləri əhatə edən şübhə və şəhvət xəstəlikləridir. Qəlb xəstəlikləri deyildiyi zaman şübhə və şəhvət xəstəlikləridir və Quran da hər iki növ xəstəliyin şəfasıdır. Çünki orada açıq aydın dəlillər, qəti dəlillər vardır, insana haqqı bəyan edir, batildən ayırır. Və həmçinin şübhə xəstəlikləri aradan qalxır elmlə, təsəvvür etməklə, dərk etməklə. Bihaythu yaral əşya alə mə hiyə aleyh. Belə ki, insan bununla artıq hər şeyi olduğu formada görür. Bu səmanın altında
dəlilləri, möcüzələri əhatə edən Quran kimi başqa bir kitab yoxdur. Hansı ki, burada tövhidin dəlilləri var, sifətlərin isbatı var, qiyamətin isbatı var, peyğəmbərlərin gəlməsinin isbatı var və həmçinin digər batil firqələrinin isbatı var və həmçinin pozulmuş yolların, görüşlərin isbatı vardır. Yəni Quran bütün bunlara izah etmək üçün kifayətdir və həmçinin bunlar tam şəkildə ən gözəl formada əhatə olunmuşdur. Ağla daha yaxın formada, daha fəsahətli, bəlağətli formada. Həqiqətən Quran bir şəfadır. Həm şübhə və həmçinin şək xəstəliklərinə. وَلَكِنْ ذَلِكَ مَوْقُوفٌ عَلَى فَهْمِهِ. Lakin bu məsələdə Quranı başa düşməyə bağlıdır və ondan nəzərdə tutulanı anlamağa bağlıdır. Yəni Allah Teala bir kimsəyə bunu bəxş edərsə, o insan haqqı və batili qəlbi ilə açıq-aydın görər. Və o ki, qaldı şəhvət xəstəliklərinin müalicəsinə, şəfasına gəldikdə isə və orada hikmət vardır Quranda, moizə vardır, gözəl moizədir. Rəğbətləndirmə və qorxutma vardır və dünyaya bağlanmamaq vardır və həmçinin axirətə misallarla həvəsləndirmə vardır və həmçinin Quranda qissələr keçir. O qissələrdə də nə qədər ibrətlər vardır. Və sağlam qəlb rəğbəti artır bunları gördüyü zaman. Onun dünyasına və axirətinə fayda verən işləri gördüyü zaman və həmçinin zərər verən şeylərdən üz çevirir və qəlb artıq doğru yolu sevənlərdən olur və zülmə, azğınlığa da nifrət edənlərdən olur. Həqiqətən afiyyət içərisində olan hər iki xəstəlikdən salamat qalandır. Yəni insana yəqin və imanın hasil olması, günahlara qarşı səbr etməsi və həmçinin afiyyət libasına bürünməsidir.